Salam əziz şagirdlər, hörmətli Binokl kanalının izləyiciləri. Dövlət İmtihan Mərkəzinin hazırladığı fizika yeni test toplusu ikinci hissə elektrik sahəsi mövzusuna aid qalan testlərin izahını təqdim edəcəm bu videoda. Birinci sual belə qoyulub. Ədədi qiymətcə vahid elektrik yükünün bir nöqtədən digər nöqtəyə yerini dəyişməsi üçün sahənin gördüyü işə bərabərə fiziki kəmiyyət necə adlanır? Kitabınızda bunun tərifi var. U bərabərdir A bölünsün Q, yəni gərginlik C variantı test tapışılan cavabı. Bu birinci testi düzdür, nəzəri hissəyə aiddir o da. Onun izahını ona görə təqdim etdim ki, o birinci gəldiyi üçün. Qalan testlər 2-3-dən düz 11-ə kimi hamısı nəzəri dərslikdən tapa bilərsiniz. 11 nömrəli test tapışırına baxaq. Nöqtəvi yükün elektrik sahəsinin qüvvə xətləri ekvipotensial səthlərlə hansı bıçaq təşkil edir? 11 nömrəli test tapışırı. Y intensivlik xətləridirsə bunlar... Bu, deməli, nöqtəvi yükün olmayacaq. Bunları da göstərmək istədim. Bax, bu qırıq-qırıq çəkdim. Bunlar ekvipotensial səthlər, bu P1, bu P2. Amma nöqtəvi yükün soruşursa, deyək ki, müsbət nöqtəvi yüksə, onun qüvvə xətləri özündən kənara çıxır, belə göstərilir. Bu, nöqtəvi müsbət yükün Y intensiv xətləridir. Ekvipotensial səthlər isə baxın, həmin Y intensivlik vektorlarına perpendikulyar yönər. Hər ikisini həm bircin sahəsi üçün, həm də nöqtəvi yük üçün göstərdim. Burada hər ikisində 90 dərəcədir. B variantı. 12 nömrəli test. Sınaq yükü müxtəlif trayektoriyalar boyunca yerini A nöqtəsindən B nöqtəsinə yerini dəyişəndə Q nöqtəvi yükün yaratdığı elektrostatik sahənin gördüyü işləri müqayisə edin. Elektrostatik sahə potensiallı sahədir. Yəni onun gördüyü iş trayektoriyanın formasından asılı deyil. Yalnız F1, F2 fərqindən asılıdır. Ona görə bu trayektoriyanın başlanğıc və son nöqtələri eyni olduğundan deməli, hamısı üçün görülən işlər eynidir və sıfırdan fərqlidir. Ona görə 12 nömrəli test tapışının cavabı olacaq D variantı. 13 də bunun kimidir. 14 nömrəli testə baxaq. Elektrik sahəsinin bir nöqtəsinə digərinə 4 millikulon yük yerini dəyişən zaman sahə 1,2 joule iş görmüşsə, həmin nöqtəsi potensiallar fərqi nəyə bərabərdir? A bərabər Q, F1 çıxılsın F2 deyil, düzdür. Bizdən də potensiallar fərqi, yəni delta yazmayaq. F1 çıxılsın F2-ni soruşur. O da A bölünsün Q olacaq ki, A-dı verilib bizə Q-də. A bizə verilib 1,2, Q-də 4 milli, yəni 10^-3. Bunu biz yaza bilərik 12 bölünsün 12 bölünsün ya min demən onun 10^-3 sürətə qaldıraq 10^-3 olacaq. Bu da 4. Onda bunu yaza bilərik 12 vurulsun 10-un kvadratı bu da 4. 4 ilə 12 ixtisar gedər. Bu da olar cavab 300 nöqtə potensiallar fərqi 300 volt. Yəni 14 nömrəli testin cavabı olacaq B variantı. Yəni bu gələn ardıcıl testlərə baxmırıq. İndi baxacaq biz də 24 nömrəli test tapışırıq. Elektrik sahəsinin verilmiş nöqtəsində yerləşən Q yükünün potensial enerjisi 50 joule-dur. Həmin nöqtə 2 Q yükünün potensial enerjisi nəyə bərabərdir? Yəni nəzəri hissədən
WP beraber QYD düstünü biliriz. Yani görürük ki burada nöktelerarası mesafe eğin ise, yükün daha doğrusu her hareket mesafesi eğin ise ve eğin bir elektrik sayesinde gelirse söhbet, onda potansiyel enerji Q ile, yani yükün miktarı ile düz mütenasibdir. Yük Q oldukta, eğer potansiyel 50 joule olupsa, onda yük 2Q olan tabii ki 2 defa büyük olacak, 100 joule. Yani 24 numaralı testin cevabı B variantı. 26 numaralı teste bakalım. Proton sünnet vaziyetine elektrik sahasının küve katlanışı potansiyeli F1 olan nöktededen harekete başlayır. Sahanın potansiyeli F2 olan noktasında protonun süreti hansı ifadeyle tayin olunur? Yine nezereden birisi kinetik enerjinin değişmesi işe beraberdir ve elektrostatik sahada iş Q vurulsun F1 çıkılsın F2 düşsünen hesaplanır. Düz delta Y kinetik MV kvadratı bölünsün 2 çıkılsın MV'ye 0 kvadratı bölünsün 2. Ama burada sükunet alınan dediği için başlangıç sıfırdı. Onda delta Y kinetik evvelden yalnız MV kvadratı bölünsün 2 yazırız. O biri evet, sıfır olduğuna göre F1 çıkılsın F2. Buradan da V'ni tapsak V evvelce V kvadratını tapak. 2 Q F1 çıkılsın F2 bölünsün M dan da V beraberdir. Kvadrat kök altında 2 Q F1 çıkılsın F2 bölünsün M. Bunu da biz gördük 26'da hangisi varyanttı? A varyantı. Otuz numaralı teste bakalım. Sual böyle koyuldu. Birbirine tokunan yüklü metal küreler ve bir küresinin koşulduğu elektrometre tespit edilmiştir. Elektrometre iki küresine birleşse gösterişi nece değişer? Yani potansiyeli gösteren elektrometre burada. Eğer biz bir küresinden ayırıp iki küresine olursa elektrometre gösterişi değişmez. Yani doğru cevap C variantı olacak. Niye? Çünkü demiştik ki potansiyel skalar kemiyettir. Eğer küreleri biz hariciden tokundurmuşuksa orada potansiyel akımı baş verir. Eğer onların potansiyelleri farklıdırsa ta o vakte kimi kenarlaşana kimi. Bunlar da hariciden tokunupsa demeli her ikisinin setinde potansiyel eynidir. Ona göre bir küresine ayırıp iki küresine birleştirsek elektrometrin gösterisi değişmeyecek. 31 numaralı test tapşırıldı belədir. 32 numaralı teste bakalım. Bir cins elektrik sahasının intensivliği 20 kilovolt metronuz F2 potansiyelini soruşur. İntensivliğin düstüne göre Y beraberdir. F1 çıkılsın F2 bölünsün delta D düzden müracaat edersek Y bize verip 20 kilovolt yani min 10 üstü 3 yazırız. Sonra bize F1 verilip 2 vurulsun 10 üstü 3 bizden F2'ni soruşur ve nökteler mesela 2 santimetre. 2 santimetrede metre çevirse 0 tam %2'li yani 2 burası 10 üstü menfi 2. Buradan biz yazabilir 2 burası 10 üstü 3 hısın fi 2 beraberdir. 40 burası 10 bu da 400 demektir. Ben de fi 2 beraberdir. 2000 çıkılsın 400 o da 1600 volt veya 1,6 kilo volt eğer ki doğru cevap D variantı. 32 numaralı testte oldu demeli D variantı. Yine nezari senden bağlı test tapşırıklardı burada.
41 nömrəni adətən bir test tapşırıqlarına izahat vermirəm. Çünki vahidlər sistemini əzbər bilən şagird bunları bilmək lazımdır. Bu test tapşırıqlarını rahatlıqla elə bilir, yalnız qaydanı bilmək lazımdır. Joule bölünsün, amper vurulsun, metr vurulsun, saniye. Sual qoyur, bu hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Biz burada yalnız joule BC-də əsas vahid deyil. Joule-u biz əsas vahidlərini ifadə eləsək, kilogram metr kvadratı bölünsün saniye kvadratıdır. Amper vurulsun, metr vurulsun saniye. Burada metrin biri ixtisar gedər. Surətdə qalar deməli. Kilogram vurulsun metr, məxrəcdə amper vurulsun saniye kubu. Bu da elektrik sahəsinin intensivliyinin vahididir. Y doğru cevap deməli B variantı 41. Baxaq Y variantı, B variantı düz cevabı Y intensivlik alındı. Variant B. 45 nömrəli testə baxaq. Bir cins elektrik sahəsinin A nöqtəsinin potensialını hesablanması tələb olunur. Burada deyək ki, 14 volt potensial və A nöqtəsi məsafə eynidir. Burada 2 voltdır. A nöqtəsi bura məsafələr eynidir. Bizim elektrik sahəsinin A nöqtəsinin potensialını hesablayın deyir. İki nöqtə arasındakı potensial düşünün tətbiqini. Burada deyək ki, fi-dir. Bunda fi 1 çıxılsın fi 2 bölünsün delta d bərabərdir y. Bu A nöqtəsi hər ikisi üçün eyni olduğundan demək burada yəni məsafə eyni olduğundan A nöqtəsində potensial deməli indi yazacağım düzdə eyni olmalıdır. Ona görə də bunu 1 yazaq, bu 2. Demək, 1 və A nöqtələri, bir də A və 2 nöqtələri üçün Y intensiv düsturunu yazacaq. Bu nöqtədə potensial, üzr istəyirəm, intensivlik eyni olduğundan belə yazırıq. Fi 1 çıxılsın, fi 2 bölünsün, delta D demək. Fi 1 bizdə 14 çıxılsın fi bölünsün, delta D məsafə erdi, bərabərdir. Fi çıxılsın 2 volt, bölünsün R. R'lər indi ixtisar gedir. Buradan da 14 çıxılsın fi, bərabər fi çıxılsın 2. 2 fi bərabər 16, fi də bərabər 8 volt olacaq. Demək, A nöqtəsinin potensialı 8 volt. Doğru cavab D variantı. 45 D oldu. 51 nömrəli testə baxaq. Bir cins elektrik sahəsində Q yükünün 1, 2, 3 trayektoriya boyunca yerini dəyişəndə elektrostatik sahənin gördüyü işləri müqayisə edin. Elektrostatik sahə potensiallı sahə olduğundan onun gördüyü iş, yəni həmin sahənin gördüyü iş trayektor formasına asılı deyil. Yalnız nədən asılıdır? Fi 1 çıxılsın, fi 2 həqiqdən düstürə müraciət edəcək. A bərabərdir Q Fi 1 cüzdür. Q'nin miqdarından da asılıdır. Amma burada eyni yükdən gedir söhbət. Ona görə Fi 1, Fi 2 fərqindən asılı olduğundan yalnız bütün trayektoriyalar boyunca görülən iş eyni olacaq. Çünki eyni başlanğıc və son eyni ekpotensial səth üzərindədir. Yəni bunu Fi 1 adlandırsaq, bu da Fi 2 olsa, Fi 1 çıxılsın, Fi 2 fərqi hamısı üçün eyni, Q'dir eyni. Ona görə də işlər A1, A2 və A3 trayektoriyalı işlər bərabər, o da fərqlidir. Təbii ki, sıfırdan cavabı da harada görürük? A variantı. 52 də buna uyğundur. 53 də əslində
O da buna uygun ama orada şekil farkı var. Elbette de izahat vererek. Nöqtəvi Q0 yükün yarattığı elektrik sahəsində Q yükünün 1, 2, 3 trayektoriyaları boyunca yerini dəyişəndə elektrostatik sahənin gördüyü işleri müqayisə edin. Yenə görürük ki, bu 3 trayektoriyanın da başlangıcı bu qələmin ucunu gördüğünüz yerdədir, eyni nöqtədədir və bunu Φ1 adlandırsaq potensialını və trayektoriya biri uzun, biri kısa görünsə də vektorlar. Amma eyni ekvipotensial səhətlər üzərində olduğundan başlanmış bir şey. Yenə görülən işlər bərabər və fərqlidir, sıfır olacaq. Yəni yenə A1 bərabərdir A2, bərabərdir A3, o da fərqlidir, sıfır. Bunu biz hansı variantda görürük? C variantda. İndi baxaq 56 nömrəli test tapşırığına. Neytron intensivlik vektorun əksi istiqamətdə potensiallar fərqi 20 volt olan iki nöqtə arası hərəkət etdikdə kinetik enerji necə dəyişər? Neytron yüksüz zərrəcikdir. Ona görə də sahə tərəfindən ona heç bir qüvvə təsir etmədiyindən neytron, yəni ümumiyyətlə yüksüz zərrəcik, y-intensiv vektor istiqamətində və ya əksi istiqamət hərəkət edib etməməsindən asılı olmayaraq ona sahə tərəfindən heç bir qüvvə təsir göstərmir. Ona görə də o düz xətli bərabər sürətli hərəkət edir. Yəni V konstant olduğundan onun kinetik enerjisi dəyişməz. Qalacaq. Yəni sabit 56 nömrəli testin cavabı D olacaq. 58 nömrəli testə baxaq. Nöqtəvi yükün bir cins elektrik sahəsində B, C, D, K trayektoriyası hərəkət zamanı sahənin gördüyü iş A-ya bərabərdir. B, C hissəsində sahənin gördüyü iş nəyə bərabərdir? Deməli, nöqtəvi yük, müsbət və ya mənfi yük fərq eləməz. Y-intensiv vektoruna perpendikulyar istiqamətdə hərəkət etdikdə sahənin gördüyü sıfıra bərabərdir. Çünki orada Φ1 çıxısı Φ2 sıfır olur. Eyni ekvipotensial xətt üzrə hərəkət edir. Məli, şəkil üzərində ayrıca onu ayırıb izahat verməyə çalışsaq. Bu da deyək ki, Y-intensiv vektorudur. Bu hissədə y-intensiv vektor perpendikulyar olduğundan düsturundan da deyə bilərik burada kosinus 90 dərəcədə 0. Bir də şifahi deyə bilirik ki, trayektoriya intensiv vektoruna perpendikulyar o hissədə iş görülmür. Bura verilib BC L-dir trayektoriyanın uzunluğu. Burada DK isə 2 L. Deməli, hansı trayektoriyada iş görəcək? L və 2L. Deməli, 3L məsafədə yükün yer dəyişməsi zamanı elektrostatik sahə iş görəcək. 3L məsafədə sahənin gördüyü iş A-ya bərabərdirsə, bizdən buranı istəyir, yəni BC hissəsində, yəni L məsafədə sahənin gördüyü iş X yazsaq, buradan X bərabər tənasibdən taparıq ki, A bölünsün, 3 olacaq. Doğru cavab C variantı. 60 nömrəli testə baxaq. 1 və 2 nöqtələrində elektrik sahəsinin potensialları və intensivlikləri arasında hansı münasibət doğrudur? Yəni nəzər hissədən bilirsiniz ki, Y intensiv vektoru potensialın azaldığı istiqamətdə yönəlir. Yəni nəticə bir nöqtəsinə baxan iki nöqtənin potensialı kiçikdir. Φ2 kiçikdir Φ1-dən. Amma y-intensiv vektoru bir-birinə paralel və aradakı məsafələr bərabər olduğundan bu bir cins sahədir. Yəni, y1 bərabərdir y2. Bunu hansı variantda görürük biz? Φ1 böyükdür Φ2, y1 bərabərdir. Yəni, 60 nömrəli test C variantı. 61 nömrəli testə baxaq.
1 ve 2 nöqtələrində elektrik sahəsi potensialları və intensivlikləri arasında hansı münasibət doğrudur? 1 ve 2 nöqtə eyni ilk potensial sətt üzərindədir. Ona görə burada həm potensial, həm də intensivliklər eynidir. Fi 1 bərabər fi 2, Y1 bərabərdir Y2, D variant. 62 nömrəli testə baxaq. Bir cins elektrik isə B və A nöqtələri arasındakı potensiallar fərqi 20-yə bərabərdir. B və A nöqtələri arasındakı potensiallar fərqi Fi B çıxılsın Fi A bərabər 20. Və orada da görürük ki, məsafə 2 vahiddir. Yəni, orada xətlər arasındakı yəni, məsafələr eyni olan 2 vahid qəbul edək. Bu sahənin C və A nöqtələri arasında potensiallar fərqi nəyə bərabərdir? Yəni, Fi C, Fi A nəyə bərabər olduğunu soruşur. Potensial məsafə ilə düz mütənasib olduğundan biz belə bir tənasib qura bilərik test üçün. Demək, düz türə müraciət eləsək, delta fi bərabərdir y d düz türünə görə potensial eyni bir cins sahədə d ilə mütənasibdir. Ona görə də burada B, A nöqtələr arasındakı potensial deyəndə orada məsafə 2D-dir. Potensial 20 volt. Burada C və A potensial sətlərinin məsafəsi 1, 2, 3 ara olduğundan 3D burada neçə volt olduğunu tapın deyir potensialın. X-dan işarələdik. Burada çarpaz vurulab tapsaq biz x bərabərdir 30 volt olar. Yəni 3, 20, 60, 62 2-yə böləndə 30 olacaq. Tənasibin həllini öyrətmək bir də burada. Riyazidə 5-ci, 6-cı sinifdən bilirsiniz. Yəni Y variantı olacaq 62 nömrəli testin cavabı. 63 nömrəli testə baxaq. Hansı ifadələr doğrudur? Ekvipotensial sətləri şəkildə göstərilən müsbət Q0 yükünün elektrik sahəsində mənfi Q yükü hərəkət edir deməli. Müsbət Q yükü onun yaratdığı sahə ekvipotensial sətlər çəkək biz burada. Bura C nöqtəsidir. Bura B nöqtəsi, burada A nöqtəsi olsun. İndi elektrik göstərir, müsbət Q yükünün elektrik sahəsində mənfi Q yükü. Mənfi Q yükünü hərəkət elətdiririk. A nöqtəsindən B nöqtəsinin yerini dəyişən zaman elektrik sahəsi mənfi iş görür. Yanlış. Niyə? Çünki müsbət Q yükünün intensiv xətləri belə yönəlir. Yəni özündən xaricə bu müsbət Q yükün Y intensivlik vektorları mənfi yük A-dan B-yə hərəkət elədikdə bu Y intensiv vektorunun əksi istiqamətə hərəkət etmiş olur. Mənfi yük Y intensiv vektorun əksi istiqamətə hərəkətində sahə müsbət iş görür. Bir doğru deyil. İki, A nöqtəsindən B nöqtəsinə yerini dəyişən zaman elektrik sahəsi müsbət iş görür. Bu doğru. Üç, B nöqtəsindən C nöqtəsinə doğru yerini dəyişən zaman elektrik sahəsi iş görmür. Yanlış iş görür. A nöqtəsindən C nöqtə yerini dəyişən zaman elektrik sahəsi iş görmür. A-dan C-yə bəl. A-dan C-yə hərəkət eləyərkən, görür ki, eyni bir ekvipotensial sət üzərindədir A və C nöqtələr. Ona görə də Fi A çıxılsın, Fi C sıfır olduğundan bu hissədə sahənin gördüyü iş sıfıra bərabərdir. Deməli,
2 ile 4 doğrudur. Yani doğru cevap 63'te D variantı olacak. 64 nömrəli testə baxaq. Bunlar çox maraqlı testlərdir. Müsbət Q0 yükünün yarattığı elektrik sahəsində mənfi Q yükünün 1, 2, 3, 4, 5 qapalı kontrolü üzrə hərəkət etdirmişdir. Hansı hissədə yükün yer dəyişməz zaman sahənin gördüyü iş mənfidir? Birincisi, bütün testləri görürüz. Burada 1, 4, 2, 3. Burada eyni ekvipotensial səth üzrə hərəkət olduğundan burada potensiallar fərqi sıfır olduğundan o hissələrdə iş görmür. Yalnız mən doğruca 1, 2 və ya 3, 4 trayektoriyası üzrə axtarmaq lazım. Bütün test tapışlarının cavab burada gördünüz. İndi müsbət Q yükünün intensivlik vektoru, yəni burada 64 nömrəli test üçün şəkil çəksək, müsbət Q yükünün intensiv vektoru özündən kənara çıxır belə deyək. Hansı isə yükün yerləşdiyimiz zaman sahənin gördüyü iş mənfidir. Dedik ki, mənfi yük yeni intensiv vektoru istiqamətdə hərəkət edərkən sahənin gördüyü iş mənfidir. Onda 1-2 hissəsində mənfi yük hərəkət edəndə sahənin gördüyü iş mənfidir. 64-də doğru cavab A variantı olacaq. Sonra baxaq 66 nömrəli test tapşırığına. Mənfi nöqtəvi Q0 yükünün, burada deməli, indi sahəni yaradan mənfi Q yüküdür. Mənfi yükün Y intensiv xətləri özünə doğru yönəlib. Bu intensiv xətlərdir mənfi yükün. İndi görək, sual nə qoyulub? Mənfi nöqtəvi Q0 yaradan elektrik sahəsində müsbət Q yükü hərəkət etdirmişdir. Hansı isə yükün yerləşməsindən sahəni gördüyü iş mənfidir. Müsbət yük sahən vektorun əksi istiqamətdə hərəkət elədikdə, yəni müsbət yük belə hərəkət edirsə sahənin gördüyü iş mənfidir. Onda doğru cavab olacaq 66-da. B, C trayektoriyası üzə, B, C trayektoriyası üzə. Burada göstərmişəm, müsbət yük belə hərəkət edirsə sahə mənfi iş görəcək. O da C variantında. Sonra 68 nömrəli testə baxaq. Mənfi nöqtəvi Q0 yükünü yaratdığı indi sahənin mənfi yükü yaratdığı elektrik sahəsində deməli mənfi Q yükü. İndi mənfi yükün yaratdığı sahədə mənfi Q yükü hərəkət elətdirir. Hansı isə yükün yerdəşmək sahənin gördüyü iş müsbətdir. Yəni, deyirik ki, mənfi yük Y intensiv vektorun əksi istiqamətdə hərəkət edədikdə sahənin gördüyü iş müsbətdir. Burada da mənfi Q yükün yaratdığı intensivlik DA istiqamətindədir. Onda BC istiqamətində hərəkət edərsə, yəni intensiv vektorun əksi, bu Y intensiv vektorudur, mənfi yük BC istiqamətində hərəkət edədikdə mən sahənin gördüyü iş müsbət olacaq. BC də 68-də A variantında göstərdiməli. Doğru cavab A variantı. 70 nömrəli test tapışına baxaq. Əslində bunlar izahat verilən testlər bir-birinlə bağlı testlərdir. Müsbət nöqtəvi Q0 yükünün yaratdığı elektrik sahəsində müsbət Q yükü ABCDA qapalı kontrolüzə hərəkətdir. Hansı isə yükün yerləşməsi zaman sahəni gördüyü iş mənfidir. Müsbət yükdir sahəni yaradan. Onda deməli, onun Y intensiv vektoru ilə BC istiqamətində olacaq. Müsbət yük sahədə intensivlik vektoru istiqamətdə hərəkət edir, sahəni gördüyü iş müsbət, əksi istiqamətdə hərəkət edir, mənfidir. Bizdən də hansı isə mənfi iş görərdir, onda DA istiqamətdir. Yəni 70-də doğru cavab A olacaq. 71 nömrəli testə baxaq. Müsbət nöqtəvi Q0 yükünün yaratdığı elektrik sahəsində müsbət Q yük hərəkət edir. Yəni müsbət yük yaradırsa sahə onun Y intensiv vektoru özündən çıxır, belə yönəlir yəni.
Hansı isə də yükün yerdəşmələr sahini gördüyü iş müsbətdir. Elə yük yentens vektor istiqamət hərəkət eləyərkən, yəni BC istiqamətində hərəkət eləyərkən 71-də doğru cavab deməli D variantı olur. 72 nömrəli testə baxaq. Bir cins elektrik sahəsi hansı nöqtəsində elektronun potensial enerjisi ən kiçik olur? Elektron mənfi yüklü zərrəcikdir. Elektron y intensiv vektoru istiqamətində hərəkət edərkən o bərabər yavaşan hərəkət eləyir. Yəni sürəti azalır. Yəni kinetik enerjisi azalır. Kinetik enerjisi azalırsa potensial enerjisi artır deməli. Deməli elektron 5 nöqtəsindən 1 nöqtəsinə y intensiv vektorun əksi istiqamətində hərəkət etmiş olur. Bu zaman bərabər yavaşan hərəkət eləyir. Kinetik enerjisi azalır. Onda potensial enerjisi artır. Bizdən potensial ən kiçik olan nöqtəni soruşur 5 nöqtəsi. Doğru cavab 72-də D variantı. Kinetik enerjisi azalırsa potensial enerjisi artır deməli. Bərabər yavaşa hərəkət edirsə sürəti azalır, yəni kinetik enerjisi azalır. Məncə izahını başa çatdıra bilirsiniz fikrimi sizə çatdıra bildim. 73 nömrəli testə baxaq. Müsbət Q0 yükün yarattığı elektrik sahəsində mənfi Q, yenə sahəni yaradan müsbət yükdür. Onun y intensiv vektoru belə yönələcək. Mənfi Q kapalı ABCDA kontrolüzə hərəkət etdirilmişdir. Hansı isə yüklər qarşı təsirin potensial enerjisi artmışdır. Burada sual başqa cür qoyulur. Potensial enerjisi qarşılıqlı tərs potensial enerjisi Q1, Q2 R düzünə hesablanır. Potensial enerji deməli Q hasilinə düz məsafəyə tərs mütənasibdir. Hansı isə də yükün qarşılıqlı tərsin potensial enerjisi artmışdır. Deməli bunu da əmin 72 nömrəli testin testə uyğundur. Ki, bu düzlərinə izahat verməyə ehtiyac yoxdur. İndi mən deyəcəm. Deməli, müsbət yüklü sahəni yaradan mənfi Q yükü hərəkət elətdir. Harada mənfi yük bərabər yavaşa hərəkət edirsə, orada potensial enerjisi artacaq. İndi mənfi yük Y intensiv vektor istiqamətində bərabər yavaşa hərəkət edir. Deməli, CD istiqamətində hərəkətdə mənfi Q yükü bərabər yavaşa hərəkət edəcək. Yəni, kinetik enerjisi azalacaq. Onda potensial enerjisi artacaq. Bizdən də hansı isə də potensial enerjisi artdığını soruşur D variantı. Yəni, 73-də CD trayektoriyası üzrə. 73-dən sonra 74 nömrəli testə baxaq. Müsbət Q0 yükünün yaratdığı elektrik sahəsində mənfi Q yükü. Yəni, müsbət yüksə onun yeni intensiv vektoru özündən kənara çıxır. Mənfi Q yük trayektoriyə hərəkət hansı isə də yüklərin qarşısında potensial azalmışdır. Harada kinetik enerji artırsa, mənfi Q yükü intensiv vektorun əksi istiqamətində, yəni AB istiqamətində bərabər yeniləşən hərəkət edir. Onda kinetik enerjisi artır, potensial enerjisi azalır deməli. Doğru cavab AB olacaq ki, bunu da 74-də Y variantında görürük. 75. Müsbət Q0 yükün yaratdığı elektrik sahəsində müsbət Q yükünü qapalı trayektoriyə üzrə hərəkət edir. Hansı hissədə nöqtəvi yüklər sisteminin potensial enerjisi artır? Müsbət yükün yeni intensiv vektorunu çəkirik belə. Müsbət yük yeni intensiv vektor istiqamətində bərabər yeniləşən hərəkət edir. Onda kinetik enerjisi artır və potensial azalır. Amma əksi istiqamətində, yəni DA trayektoriyə boyunca bərabər yavaşa hərəkət etdiyindən onun kinetik enerjisi azalır, potensial enerjisi artır. Doğru cavab DA, yəni 75-də də olacaq Y variantı.
77 nömrəli testə baxaq. Bir cins elektrostatik sahədə göstərilən istiqamətdə hərəkət edən yüklü zərrəciklər üçün Euler-Venn diagramına uyğun bəndləri müəyyən edindir. Birinci şəkildə görürük ki, müsbət yük Y intensiv vektor istiqamətində hərəkət edir. Əgər müsbət yük Y intensiv vektor istiqamətində hərəkət edirsə, bu intensivlik vektorları olsun və müsbət yük Y intensiv vektorun B sürətində hərəkət edir. Bu zaman o bərabər yenləşə hərəkət edir. Yəni kinetik enerjisi artır, potensial enerjisi azalır. İndi baxaq cavablar. Kinetik enerjisi artır, Euler-Venn dairələrində çəkək. Bir, ortaq iki, bu da üç. Deməli, ikinci isə, şəklini çəkməyəcəm onun, müsbət yük yenitiniz vektorun əksi istiqamətində hərəkət edir. Bu zaman o, bərabər yavaşı hərəkət edir. Yəni, kinetik enerjisi azalır, potensial enerjisi artır. Bunları biləndən sonra mənə gəl bəndləri tapmaq çətin deyil. Kinetik enerjisi azalır. Bu, üçə aiddir. Potensial enerjisi azalır. Bu, birinciyə aiddir. Sonra, bərabər yenləşə hərəkət edir. Bu da birinciyə aiddir. Sahə tərəfinin tərsinə qüvvə sabitdir. Bu, hər ikisinə aiddir. Sahə mənfi iş görür. Bu, üçüncüyə aiddir. O da beşdir. Deməli, 2, 3, 4, 1, 5. Bu, Y variantı. 78 nömrəli testə baxaq. Yenə Euler-Venn dairələrinə müraciət edirik deməli, burada da birinci, ikinci, bu da üçüncü. İndi, burada hərəkət edən mənfi yüktür. Mənfi yük Y intensiv vektor istiqamətində hərəkət edərkən o bərabər yavaşa hərəkət edir. Yəni, kinetik enerjisi azalır, potensial enerjisi artır. Bu birincisi deməli, Y intensiv vektor istiqamətində daxil olduğundan sahəyə bərabər yavaşa hərəkət edir. Yəni, kinetik enerjisi azalır, potensial enerjisi artır. Digər ikinci cisim isə Y intensiv vektorun əksi istiqamətində hərəkət edir. Mənfi yükü o bərabər yenləşə hərəkət edir. Kinetik enerjisi artır, potensial enerjisi artır. Potensial enerjisi azalır üzr istəyirəm. Deməli, hər ikisinə sahə tərəfinə göstərən qüvvə sabitdir. Yəni bərabər yenləşən hərəkət edir biri, digəri bərabər yavaşlayan. Bu nə deməkdir? F konstant deməkdir. 1. Kinetik enerjisi azalır. Birincisinə aiddir bu, kinetik enerjisi azalır. Çünki o bərabər yavaşlayan hərəkət edir. Potensial enerjisi azalır. Bu, ikinci zərrəciyə aiddir. Ki, buraya yazaq. 3. Bərabər yenləşə hərəkət edir. Bu da ikinci zərrəciyə aiddir. Sonra. Bərabər yenləşə hərəkət edir dedik. Sahə tərəfinin təsirindəki qüvvələr sabitdir. Bəli, hər ikisində. Və sahə mənfi iş görür. Bu, birinci zərrəciyə aiddir. 5. Deməli, 1, 5, 4, 2, 3. Bu da B variantı olacaq 78 nömrəli testdə. 79 bunlara öndü. 79-a deyiz zahat elə. Burada, çünki biri müsbətdir, biri mənfi. Bir cins elektrostatik sahədə göstərilən istiqamətdə hərəkət edən yüklü zərrəciklər üçün Euler-Venn diagramında uyğun bəndlər müəyyən edir. Yenə bu verilən zərrəciklərin hərəkətini oxumağı bacarmalıyıq. Müsbət yük Y intensiv vektor istiqamətdə hərəkət edib, daxil olub daha doğrusu sahəyə, bir cins sahəyə. Bu deməli, bərabər yenləşə hərəkət edir
Təsir göstərən qüvvə sabit, təcil sabit, sürət getdikcə artır, kinetik enerji artır, potensial azalır. Burada isə ikincidə mənfi yük sahə istiqamətində daxil olub B sürətinə. Bu bərabər yavaş hərəkət edir, sürəti azalır, kinetik enerji azalır, təcil sabitdir, potensial enerji artır. İndi dediklərimizi tətbiq edək. 1. Bərabər yavaşlayan hərəkət edir. Bu, buraya yazacağız biz. Potensial enerjisi azalır. Onu buraya yazırıq. Bərabər yeniləşən hərəkət edir. Bunu buraya yazırıq. Təcil sabitdir. Hər ikisində sahə mənfi iş görür. Bu da 3 dairəsinə yazırıq. 5. Deməli 2, 3, 4, 1, 5. Yəni C variantı 79'da. 80 de buna uygundur. 81 nömrəli testə baxaq. Hansı mülahizələr doğrudur? Bir cins elektrik sahəsində müsbət yükün bir nöqtəsi, iki nöqtəsi yer dəyişmə zaman. Müsbət yük bir nöqtəsinə, iki nöqtəsinə, demək, y intensiv vektor istiqamətində hərəkət edib, bərabər yeniləşən hərəkət edib, potensial azaldığı istiqamətdə gedir, demək, potensialı azalacaq. Cavablara baxaq. Elektrik sahəsi müsbət iş görür. Bəli, müsbət yük y intensiv vektor istiqamətində hərəkət edirsə, sahə müsbət iş görür. Bir doğrudur, deməli. Elektrik sahəsi yanlış, elektrik sahəsi iş görür, yanlış. Yükün potensial enerjisi artır, yükün potensial enerjisi azalır, yükün potensialı dəyişmir. Bərabər yeniləşən hərəkət elədiyinə görə potensial enerjisi azalır olacaq. Deməli, 1 ilə 5 doğrudur. 81, sonra 82'ye baxaq. Hansı mülahizələr doğrudur? İndi mənfi yük hərəkət edir. Mənfi yük yeniləşən vektor istiqamətində daxil olubsa, bu bərabər yavaş hərəkət edir. Sahə mənfi iş görəcək. Çünki onu təsir edir, qüvvə yeniləşən əksi istiqamətdə yönəlir, belə də deyə bilərik. Və potensial enerji artır, kinetik enerjisi azalır. Baxaq cavablara. Elektrik sahəsi müsbət iş görür, yanlış. Elektrik sahəsi mənfi iş görür, doğru. Elektrik iş görmür. Yükün potensial enerjisi artır, doğru. 4, 2, 4 doğrudur. 82 nömrəli testdə. 83 nömrəli testdə baxaq. İntensivliyə olan bir cins elektrik sahəsində müsbət Q yükünün hərəkət trayektoru elektrik sahəsinin gördüyü işlər üçün uyğunluğu müəyyən edin. Elektrik sahəsinin gördüyü iş A bərabər Q, Y, D, kosinus arpa düsturuna baxsaq. D, kosinus arpa. Burada Q, Y, delta, D deyə yazırıq bəzən. İndi Q, Y, D ilə də araşdıra bilərik biz. Sadəcə Q, Y, D ilə. İndi izahat verəndə görəcəksiniz, o qədər çətin deyil. Deməli, əvvəlcə nəyə baxırıq? Burada eyni nöqtədən hərəkətə başlayıb, yəni başlanıb və son nöqtələr eyni yerdədir, eyni intensivlik xətləri üzərindədir. Birinci yol y intensiv vektorun əksi istiqamətində, yəni intensiv vektoruna kör bucaq əmələ gətirir. Ona görə kosinusdan yazmaq istəyirdim burada. Onda sahənin gördüyü iş mənfi olur. Yəni mənfi QYD olur. Ona görə də 1-ə yazırıq biz mənfi QYD, bu demək 1-ə D. 2. Burada kosinus 90 dərəcə 0 olduğundan iki trayektor boyunca görülən iş 0-a bərabərdir. 2-yə A. 3-də isə iti bucaq təşkil edəndə görə trayektoriyə intensiv vektor. Sahənin gördüyü iş müsbətdir. Yəni 3-ə də B düz gələcək. 84 nömrəli testə baxaq.
M zərrəciyi üçün uyğunluğu müəyyən edin. Eyni işarəli yüklü zərrəciklər qarşı-qarşı hərəkəti zamanı toqquşana qədər digər tərsinə nəzər almalısınızsa. Değil mi? Bunlar eyni işarəli olduğundan bir-birinə yaxınlaşırsa, bunlar bir-birini dəf edir. Yəni, sürətini azaltmağa çalışır. Amma yaxınlaşdığı üçün klon qarşılıqlı təsir qüvvəsi, yəni klon qanununa görə aralındakı məsafə azalır, ona görə F artır. F artır o deməkdir ki, təcil artır. Yəni, eyni adlı yüklər bir-birinə qarşı-qarşı hərəkət edirsə, onlar artan təcillə yavaşlayan hərəkət edəcək. İndi bunu biləndən sonra mütləq nəzər hissədən bunu bilməlisiniz ki, doğru cavabları tapasınız. 1. Artar. Zərrəcin yükü dəyişməz. Zərrəcin sürəti xeyr, yavaşlayan. Zərrəcin kinetik enerjisi, zərrəcin təcili. B. Artar. Deməli, 1-ə D. Sonra deyil, qarşılıqlı təsirin potensial enerjisi. Bəli, potensial enerjisi də artacaq. Çünki onlar isə qarşıqlı təsir güclənir. Düzdür, düzdür deyəsə bilər. Qarşıqlı təsirin iki nöqtə büyük arasında K, Q1, Q2, R düzdürünə görə, məsafə azaldığına görə K'da, Q1-də, Q2 dəyişmir. Deməli, W, qarşıqlı təsirin potensial enerjisi, R-nə tərs mütəraz. Onlar bir-birinə yaxınlaşanda R azaldığından qarşıqlı təsirin potensial enerjisi artacaq. Deməli, 1-ə, D, Y azalar. Zərrəcin sürəti azalar. 2-yə D. Başqa azalan kəmiyyət varmı? Zərrəcin kinetik enerjisi. Bəli, sürət getdikcə azalır. Yavaşlayan olduğundan kinetik enerjisi də azalır. Onda 3-ə də yəqin ki, dəyişməz. Zərrəcin yükü 3-ə də A. 1-ə D, Y, 2-yə D, C, 3-ə A. 85 nömrəli test də buna uyğundur. Burada deyim ki, hər ikisi mənfi olduğundan, qarşı-qarşıya bunlar bir-birini itələdiyindən V1, V2, bunlar yəni artan təcillə yavaşlayan hərəkət edəcək. Doğru cavabları özünüz məncə 84-də araşmaya tapa bilər. Özünüzə yaxşı baxın, abunə olmağı, fikirlərinizi bildirməyi unutmayın. İzlədiyiniz görə təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Sağ olun.